Şərq musiqisinin peyğəmbəri. Azərbaycan musiqisinin yeni bir mərhələsi Cabbar Qaryağdıoğlunun adı ilə bağlıdır. Cabbar Qaryağdıoğlu Azərbaycan mədəniyyət tarixində böyük xanəndə, tanınmış musiqi xadimi və vokal sənətinin ən görkəmli nümayəndələrindən biri kimi tanınır. Cabbar Qaryağdıoğlu 1861-ci il martın 31-də Şuşa şəhərinin Seyidli məhəlləsində, Boyaqçı ailəsində anadan olmuşdur. Ailə Şuşada Qaryağdılar adı ilə tanınırdı. Ailəyə belə bir ad verilməsi haqqında müəyyən mülahizələr vardır. Deyilənə görə Cabbarın atası Məşədi İsmail kişi çox dinməz və qaraqabaq adam imiş. Taytuşları da tez-tez onunla zarafat edərmişlər. Ay İsmail, yenə nə olub? Dünyanın xərç xəsarətini səndən alırlar? Qar zad yağmayıb ki, qaşqabağını sallamsan. Sonralar dostları ona sadəcə qar yağdı demişlər. Cabbar isə lap uşaqlıqdan özünə Qaryağdıoğlu ləqəbini götürmüşdür. Ötən əsrin ikinci yarısında Şuşa şəhərində ticarət və sənətkarlıq sürətlə inkişaf etsə də feodal münasibətləri hələ tamamilə zəifləməmişdi. Şuşada dini adət ənənələrə ciddi əməl olunur, təntənəli dini mərasimlər keçirilirdi. Qatı dindar olan atası boyaqçı Məşədi İsmail da oğlanları ilə birlikdə dini mərasimlərdə iştirak edirdi. Oğlu Məhəmməd gözəl səsə malik idi və Aşura günlərində İran şairi Möhtəşimin İmam Hüseynə həsr etdiyi şeirləri zəmin xarə üstündə gözəl səslə oxuyardı. Qardaşının bu yanıqlı səsi balaca Cabbara lap uşaqlıqdan ciddi təsir etmiş, onun fikrində dərin iz buraxmışdı. Hələ məktəbə getməyən Cabbar öz böyük qardaşı kimi oxumaq arzusu ilə yaşayardı. Bu həvəs onu musiqi aləminə çəkirdi. Odur ki, Cabbar da qardaşı Məhəmməd ilə Xarat qulunun məktəbində xanəndəlik təhsili alır. Məhəmməd xanəndə kimi məşhur olduğundan onu Şuşada toy və ziyafətlərə dəvət edərmişlər. Məhəmməd həmin məclislərə kiçik qardaşı Cabbarı da aparardı. O, bu məclislərdə Şuşanın görkəmli xanəndələrinin məlahətli səsini tez-tez eşidər, bu sənətin sirlərini əxs edərdi. Cabbar 10 yaşında ikən şəhərdəki məktəbə daxil olur və onun ilk müəllimi Səqəri təxəllüsü ilə tanınan şair Zeynalabidinin oğlu Mirzəli olmuşdur. O, Cabbarın nadir səsə malik olduğunu eşidib ona musiqi elmini öyrədir. Bir gün şəhərin Qurudlar məhəlləsində böyük bir toy olur. Toyda o dövrün məşhur xanəndələri Hacı Hüsü, Məşədi İsi, istedadlı Tarzən Sadıqcan, Cavadbəy Əlibəy oğlu və kəmançacı Mirzə iştirak etmişlər. 16 yaşı yenicə tamam olmuş Cabbar da müəllimi Mirzəli ilə həmin toya qonaq gəlibmiş. Məclis qızışır, Hacı Hüsü şüşdər. Məşədi İsi mahar oxuduqdan sonra Mirzəli toyun patşahı şair Növrəz Ələsgərdən gənc Cabbarın oxumasına icazə verməyi xahiş edir. O, Tarzən Cavadbəyin müşayəti ilə Kürd şahnası oxuyur. Onun zil və təravətli səsi nəinki dinləyiciləri, həmçinin musiqiçiləri belə məftun edir. Onun bu uğuru hamıdan çox qoca xanəndə Hacı Hüsünü heyrətdə qoyur. Hacı Hüsü onun alnından öpür və məclis əhlinə müraciətlə deyir. Gələcəkdə bizim yerimizi bu cavan xanəndə tutacaqdır. Bu hadisədən sonra gənc Cabbarın şöhrəti artır və onu şəhərdə olan toylara dəvət edirlər. Bunu eşidən Məşədi İsmail kişi narahat olur, çünki o, öz oğluna ancaq dini mərasimlərdə oxumağa icazə vermişdi. O, Cabbara toy məclislərində oxumağı qadağan edir və Mirdinin məscidində mərsi oxutdurur. Gənc Cabbar atasına nə qədər yalvarır, xahiş edirsə də bir nəticə hasil olmur. Onun xanəndəlik sənətinə qayıtması barədə mərhum Tarzən Qurban Primov maraqlı bir hadisə nağıl edir. O dövrdə Cabbar gilin qonşuluğunda Simirnov soyadlı bir həkim yaşayırdı. Həkim Cabbarın xətrini çox istəyirdi. Cabbar yenidən xanəndəlik etmək üçün ona kömək göstərməyə həkimdən xahiş edir. Həkim ona kömək edəcəyinə söz verir. Bu söhbətdən sonra Cabbar həkimin tapşırığı ilə özünü xəstəliyə vurur. Onun bir naxoşluğu da var imiş. Yemir, içmir, günü-gündən sınıxır. Atası Cabbarı həmin həkimin yanına aparır.
Smirnov Cabbarı bir qədər müalicə etdikdən sonra Məşədi İsmayla deyir. Sənin oğlun vərəm xəstəliyinə tutulmuşdur. Bu qorxulu bir şeydir. Əgər sən onu oxumağa qoymasan, xəstəlik şiddətlənər və oğlunu tez məhv edər. Həkimin bu sözünü eşidən Məşədi İsmayıl çox qorxmuş və həmin gündən oğlunun oxumasına icazə vermişdir. Bu hadisədən sonra Cabbar çoxdan arzu etdiyi xanəndəlik sənətinə qayıdır. O yenə də məclislərin bəzəyi olur. Cabbar şəhər məktəbini bitirdikdən sonra məşhur xanəndə Yusif Şahsənəm oğlunun tələbəsi olur. Gənc xanəndə müəllimi Yusifdən bir neçə muğam dəstgahını, o cümlədən Heyratı, Rahab, Bayatı Qacar və bir sıra qədim Azərbaycan təsnif və el mahnılarını mükəmməl öyrənir. Bir gün məşhur tarzən Sadıqcan Cabbar Qaryağda oğlunu evinə qonaq dəvət edir. O tarın müşayiəti ilə gənc xanəndəni imtihana çəkir. Usta sənətkarın tarla verdiyi suallara Cabbar bülbül kimi cəh-cəh vurur. Bu hadisədən sonra Sadıqcan onu rəhbərlik etdiyi ansambla üzv qəbul edir. Cabbar Qaryağda oğlu Sadıqcan ilə ilk dəfə Şuşada, Xandəmirovun teatr salonunda təşkil olunmuş xeyriyə gecəsində çıxış edir. Həmin gecə çıxış edənlər arasında Hacı Hüsü və Keştazlı Həşim də vardı. Sadıqcanın müşayiəti ilə Hacı Hüsü Çahargah, Keştazlı Həşim Bayatı Qacar, Cabbar isə Heyratı oxuyur. Salondakılar istedadlı xanəndələri, xüsusən gənc Cabbarı hərarətlə alqışlar. Şuşanın yaşlı adamları söyləyirlər ki, istirahət günləri Cabbarın hansı bulağın üstündə oxuyacağın əvvəlcədən bilənlər böyük xanəndəyə qulaq asmaq üçün alaqaranlıqdan həmin yerlərə toplaşmışlar. İstedadlı xanəndə həmişə məclis əhlinin zövqünü nəzərə alıb oxumuşdur. Cabbar Qaryağda oğlu klasik muğamlardan Bayatı Şiraz, Orta Mahur, Çahargah, Rast, Mirzə Hüseyin Səgahını, ritmik muğamlardan isə Simai Şəms, Mani, Qarabağ Şikəstəsi, Araz Barı, Əfşari və başqa muğamları böyük zövqlə oxuyardı. Azərbaycan SSR-nin əməkdar artisti Cəlilbəy Bağdatbəyov Cabbar Qaryağda oğlu haqqındakı xatirələrində xalq xanəndəsinin Bakıdan Şuşaya qonaq gəlməsini belə təsvir etmişdir. Mən hələ uşaq idim. Amma yaşlı adamlardan eşitmişdim ki, Cabbar Bakıda məşhur xanəndədir. Gecə gündüz onu görməyə arzulayırdım. Mən 13 yaşımda olanda Cabbar Şuşaya qonaq gəlmişdi. Cabbarın Şuşaya gəlməsi böyük şadlığa səbəb olardı. Toy sahibləri əvvəlcədən onun vaxtını öz aralarında bölərdilər. Mən bir gün bazar başından keçərkən 3-4 kişinin söhbətini eşitdim. Onlar Cabbarın gəlişi münasibəti ilə bir-birini təbrik edirdilər. Onlardan biri dedi, təbrik edirəm, qardaşımız Cabbar gəlmişdir. Başqası isə cavabında, mən də sizi təbrik edirəm. Şəhər əhli xanəndə ilə elə sevinc və səmimiyyətlə görüşərdi ki, güya Cabbar bu şəhərə saadət, dirilik suyu gətirərdi. Doğrudan da Cabbar özü ilə xəstə könüllərə şəfa gətirərdi. Cabbar Qaryağda oğlu həmişə dinləyicilər qarşısında zəngin və orijinal repertuarla çıxış edərdi. Onun konsert verdiyi gecələrdə tamaşaçı sayı hədsiz çox olarmış. Konsert dinləyicilərinin əksəriyyətini erməni və azərbaycanlılar təşkil edərmiş. Məsələn, onun bir konsert zamanı erməni dilində oxuduğu Kurum nəğməsi şadlıq və heyrətin zirvəsi idi. Bir gün sonra Xaçaturov familiyalı bir müxbir yerli qəzetlərdə Cabbarı layiqincə tərifləyib məqaləsini bu cümlələrlə bitirmişdi. Cabbar Qaryağda oğlunun ən yüksək və şöhrətli xanəndə olmağına şübhə ola bilməz. Onun erməni dilində oxuduğu nəğmələrdə Azərbaycançılıq aksenti hiss olunmurdu. Bu isə Cabbarın ən müstəsna istedad sahibi olduğunu isbat edir. Cabbar Qaryağda oğlu insanların ruhunu cəlb edib istədiyi qədər hökm edə bilər. Eyni zamanda Profesor Bülbül onun haqqında bir maraqlı söhbət nəql etmişdir ki, burada Qaryağda oğlunun konservatoriya tərəfindən ona verilən 10.000 manatı qəbul etməməsindən söz açılır. Bu pulun ona vermələrinə səbəb 220 mahnı və təsnifin həm mətnini, həm də musiqisini konservatoriyaya təqdim etməsi olmuşdur.
Cabbar Qaryağdıoğlu bu məsələ ilə bağlı özü belə fikir bildirmişdir. Mən 60 il müddətində 500-ə qədər mahnını toplamışam və bugün çox xoşbəxtəm ki, heç olmasa onun 300-ə qədərini sizin köməyinizlə yazdırdıq. Bu mənim həm sənətkarlıq, həm də vətəndaşlıq borcumdur. Mən bunları ancaq xalqımın mənafiyinə, gələcək nəsillərin xeyrinə edirəm. Buradan açıq görünür ki, Cabbar Qaryağdıoğlu üçün önəmli olan nədir? Şərq musiqisinin peyğəmbəri, xalq musiqisinin mükəmməl bilicisi haqqında bu məlumatımızla yekunlaşır və ümumi bir qeyd olaraq demək istəyirik ki, Cabbar Qaryağdıoğlu 19-cu əsrin ikinci yarısında yetişən və musiqi tariximizdə ən görkəmli rol oynamış sənətkarlardan biridir. O, xalqın içərisindən çıxmış və özünün bütün mənalı həyatını klassik şərq musiqisinin inkişafına həsr etmişdir. Cabbar Qaryağdıoğlu oxuduğu muğam və mahnıları xalqdan alaraq həmin mahnıları özünün incə səsi və ifaçılıq məharəti ilə bəzəyib yenidən xalqa vermişdir. Bu, Qaryağdıoğlunun ən qiymətli xalq xanəndəsi olmasının nümunələrindən biridir.